Dəyərli əməkənlər, əslində bugün mən video çəkməyəcəyim, amma durmadan mənə belə deyim də videolar gəlir, şikayətlər mi deyim, hər gün yazırlar. Qazilər, xüsusən də qazilər mənə Instagramda, nömrəmə, WhatsApp-a yazırlar. Mən biri deyir Ağdərədə döyüşmüşəm, biri deyir nə bilim harda döyüşmüşəm. Deyir ciyərimdən vurulmuşam, müalicəmə baxan yox, əlimi kəsiblər, nə bilim nə eniblər. Ay İlham Əliyev, ay arvadı qəhbə, əsənin arvadına soxum mən, əsənin nəslinə soxum mən. Ay götün oğlu göt, sən Twitterdə paylaşım eləyirdin, həmin bax bu oğlanların sayəsində paylaşım eləyirdin. İndi niyə baxmırsan bunlara, ha? Əsənin o qəhbə arvadı mehribana soxum mən. Əsənin nəslinə soxum mən. Niyə baxmırsan hə qazilərə? Götün oğlu göt, sənin var yoxuna soxum, niyə baxmırsan bu qazilərə? Durmadan şikayət, Azərbaycanda bugün minlərlə qazilər var. A qardaş, mən nə edə bilərəm? Vaxtında dedim, getməyin də müharibəyə. Bəh, bilmirdin, gedəndə axırı belə olacaq. O arvadı qəhbə İlham Əliyev müharibə oyunu oynayacaq. Axırda da biri ayağından yaralanıb, biri nə bilim, əqli problemi var. Hərəsi bir tərəfdən yaralanıbdır. Bəh, nə, halda idi müharibə. Bəh, bilmirdiniz, müharibə gedəndə axırı belə olacaq. Bəh, bilmirdiniz, axırda bu hakimiyyət sizi qozuna da almayacaq. Birinin gözü yox, birinin mənim ciyəri sıradan çıxıb, birinin böyrəyi sıradan çıxıb. Bu arvadı qəhbə İlham Əliyev oyun oynur, da bilmirdiniz. Mən bu qazımı cırırdım, getməyin, oyundur. İndi də mən, ay qardaş, mən nə edə bilərəm? Gündə yalan olmasın bir 10 nəfər insanlar mənə yazıb, qurbu olum kömək ilə, müharibədə olmuşam, qazıyam. Maddi imkanım yox, ailəmi dolandıra bilmirəm, uşağım var, nə bilim, nəyim var. Ay qazilər, şikayətiniz var, çıxın da, prezidentlər aparatın qabağına çıxın. Erməni qazisindən əskisiniz siz. Çıxın prezident aparatı, Milli Məclisin qabağına o, Milli Məclisdə 125 dənə arvadı divar eşiyənlərdən çıxın tələb eləyin. O arvadı qəhbə İlham Əliyevdən çıxın tələb eləyin, da bilər. Oturmuşsun sosial şəbəkədə, çıxın bir 1000 nəfər, 2000, 3000, 5000 qazi toplansın bir yerə. Desin ki, ay qardaş, ay İlham Əliyev, ay arvadı qəhbə, ay arvadı Lukaşenkonun cinsi orqanını ağzına alan. Sənə görə getdim mən vuruşdum. Niyə baxmırsan mənə? Cavanlığımı sənə görə qurban verdim. İlham Əliyev, ay bu demək bu qədər mi çətindir? Blogerləri yazırsınız, kömək eləyir, kömək. Mən, qardaş, özü maşınla ölürəm mən. Mən necə kömək eləyə bilərəm sizə? Yığışın bir yerə gedin, haqqınızı istəyin də. Bilin ki, bu hakimiyyət, bu dövlət, arvadı qəhbə İlham Əliyev sizə borçludur. O alınan torpaqlar sizə görə alınıbdır. Ağdərə uğrunda biri yazıb, Ağdərə uğrunda vurmuşam, ciyərimdən yara almışam. Nə əməliyyat edirlər, nə də maddi yardım verirlər. Mən bilmirəm, daha nə söz deyim, mən? Ay qazilər, çıxın etiraza da, ay qardaş. Qorxursunuz? Bu arvadı qəhbə İlham Əliyevə vızqırt eləyin də. Bu hakimiyyət bilmirsiniz ki, ancaq kasımın balanı qırmaqla məşğuldur. Soxum İlham Əliyev, sənin lişdi var yoxuna soxum mən. Bax, İlham Əliyev, bax bu şey davam eləyirsə, qazilər mənə mesaj yazdıqca, sənin hər gün arvadını, nəslini söhüb batıracam. İndi get. Sənin İlham Əliyev, qəhbə arvadın mehribana soxum.